Hər vaxtınız xeyir. Gəlin bu dəfədə kitab səhifə məsələlərini bir yerdə müzakirə edək və bir məsələ üzərindən kitab səhifə məsələlərini mükəmməl şəkildə dərk etməyə çalışaq. Kim istəyirsə videonu saxlayıb özü məsələni həll edib cavabını kommentlərdə qeyd edə bilər. Biz isə davam eləyə izahımıza. Deməli, birinci məsələni oxuyaq. Deyir ki, 72 səhifəli bir kitabı birinci səhifədən başlayaraq nömrələmək üçün neçə rəqəmdən istifadə olunub? 1. Əgər Ki bu meselelerde birinci verilen kitabın içi sayfa elde ve deyir ki bu kitabı sayfa eləmək için neçə rəqamla istifadə olun. Yəni birinci sayfada 1, bir, sonra 2, 3, 4, 10. sayfada mesela 10, ne bileyim 105. sayfada 105. Yəni bak burada 2 tane rəqam istifadə olunur, burada 3 tane, burada 1 tane, burada 1 tane, burada 1 tane. Yəni ümumiyyətli neçə rəqamdan istifadə olunub bunu soruşursunuz da. Əgər bir tip məsələ veriləndə səhifələrin sayını verib rəqəmlərin sayını soruşursa, əgər bir rəqəmli ədəd versə burada, məsələn desək 8 səhifəlik bir kitabdır. Bunun cavabı elə 8-dir. Çünki 8 səhifəlik kitabda neçə də rəqəmlər istifadə olunub bilər ki? 1-ci səhifədə 1, 2-ci səhifədə 2, 3-cü səhifədə 3, 4, 5, 6, 7, 8. Hər biri bir rəqəmli olduğu üçün və 8 də səhifə olduğu üçün 8 nə rəqəmlə istifadə olunur da. Yəni bir rəqəmli versə əgər sizə səhifələrin sayı və rəqəmlərin sayı soruşsa, hələ eyni cavab olur. Yəni 8 olsa cavab 8, 9 olsa 9dur. Bunu məntiqlə də başa düşürük. Amma iki rəqəmli versə, məsələn 72 ədədi iki rəqəmlidir. O zaman birinci düsturu deyirəm, son məntiqini tam bir yerdə təhlil edib başa düşsük. Əgər iki rəqəmli versə, düsturu deyirəm. Rəqəmlərin sayını tapmaq üçün, rəqəmlərin sayını tapmaq üçün səhifənin sayını 72-dən səhifədir. 2-yə vurub 9 sıfır susu vəsalam Səhifə sayını vur 2-yə çıx 9. Nə vaxt? Əgər 2 rəqəmli ədədlə versə səhifələrin sayını. Vəs hardan çıxartdıq bunu? Məntiqini deyirəm. Baxın elə məsələni həll etməyin məntiqini tam başa düşcük. Bax bu məsələni həll etməyə çalışırıq. Yəni bu məsələdə rəqəmlərin sayını tapmaq istəyirik, bərabərdir. Birinci bu bir yerdə düşünürük. Düşünürük ki, bu kitab 72 səhifədir. Yəni 72 dən səhifəsi var. 72-nin də 2 dən ədədi var. Birinci mən deyirəm ki, Və bir səhifədə iki dənə rəqəmlə istifadə olunur da 72, düzdür? İki dənə rəqəmlə. Deyirəm onda 72 səhifədə, 72 səhifədə hərəsində iki rəqəmlən 72-ni 2-yə vuraram. Birinci bax belə düşünürük. Bir dəfə aramızdan çıxır daha ağıllıdır. Bizə deyir ki, ay Rəsim sən bu 72-ni 2-yə vursan, desən ki, 72 dənə səhifə var, hərəsində iki dənə, iki dənə rəqəm, rəqəm var da 72, çünki iki dənə rəqəm var axı. Amma sən umudursax, səhifə 1-dən 9-a kimi Əvvəldə düzdür, səhifə 10-dan başlayır 72-yə kimsən deyəndə hərəsində 2, 2 rəqəm istifadə olunur, hər səhifədə 10, 11. Amma axı burada 1 rəqəmlə istifadə olunur. Yəni burdakı 99 səhifə var. Bu 99 səhifədə hərəsində 1 rəqəm var. Deyirəm, hə, mən hamısını 2 rəqəm saymışdım. Deyirsən, hə, hər hamısını 2 rəqəm saymışdım. Bir zamanda onda hərəsində 1 də nə artıq saymışam da. Əslində bunlar hərəsində 1 dədir, mən 2 saymışam. Yəni siz bir də artıq saymışam. 9 x 1, deməli mən 9 nə artıq saymışam. Ona görə də 2-ni 72-yə vuranda aldığım cavabdan 9-u çıx Mən əsl düzgün cavabı taparam. Bax bu düstur burdan çıxır. Və salam. Yəni bundan sonra ə, hər hansı iki rəqəmli ədəd verəndə təkcə 72 aiddir bu. 82 də versə 91 də versə 18 də versə həmin səhifələrin sayını 2-yə vur 900-dən çıx, çıx -9-un da mənasını üstə düşdüm. İndi bu sualın cavabı nə oza? 2 * 72 = 144. 144-dən 9 çıxanda 135. Yəni A bəndidir. Yaxşı, bura kimi əla. Bir rəqəmlini bildik, məntiqnə görə o Hasanatdır cavabı. İki rəqəmlini də bildik, razı. İndi deyirsiz ki, qovun silimsiz çaşdırması. Birdən burada üç rəqəmli ədəd versəydi, üç rəqəmli ədəd. Üç rəqəmli ədəd versə, məsələn, bu olsun 172-də. 100-ü necə yazım görürsüz? Bax 172. Burda yazıram 172. 172 səhifəlik bir kitabı e, səhifə nömrələmək üçün neçə rəqəmdən istifadə olunub? Belə sual verir. Üç rəqəmli ədəd verib. Bu zamanda birinci düsturu deyirəm, sonra məntiqini deyəsəm. O zaman rəqəmlərin sayını tapmaq üçün bu dəfə səhifələrin sayını iki rəqəmli 2-yə vurdum. Burada 3-ə vurursan 108 çıxırsan. Həmişə hansı ədəd olursa olsun üç rəqəmlidirsə vur 3-ə, çıx 108-i. Yaxşı, bunu hardan çıxartdıq? Yenidən məsələni həll edəyə məntiqini tam tutacaqsınız. Baxın, rəqəmlərin sayını tapmaq üçün mən gəldim bayaq kimi fikirləşdim ki, 172-nin 3 dənə rəqəmi var və 172 səhifənin 172 dənə səhifəsi varsa, hər səhifədə üç rəqəmlərdən istifadə olunsa 3-ü vuraım 172-yə. Yenidə bir nəfər çıxırdı ki, ay rasımsan, yenə də bayaq kimi götürdüm. Bunu hamısını 3-ə vurdum nə? Amma 1-dən 9-a kimi əvvəldə axı bir rəqəmdən istifadə olunur. Bax 1, 2, 3 hər səfirdə 9 bu dəfə 9 əsəfənə səfərində bir rəqəmlə istifadə olunur. Sən hamısını 3 sayanda, bunları da 3 saymısan, hər səhifə üçün 2-ni artıq saymısan. Al bu ki, bunlarda birdən istifadə olmusan, bunlar 2-2 artıq saymısan. 3-lərini saymısan da. Deyirəm yaxşı, üçün 2 artıq saymamışam. Onda də üçün, artıq sayımsan, 9 də nə də səhifə hərəsini 2-ni artıq saymışamsa, 9 vur 2 18 artıq saymışam. Çıxaram 18-i. Dirsə ikisi o dəyər axı. Sən həmçinin 10-dan başlayaraq 99-a kimi də bunlar hamısı 2 rəqəmli ədədlər olur da səhifələr. 2 10, 11, 21 Son bunlar da üç rəqəmli kimi sayımısan. Çünki bütün səhiflər 3-ə vuranda bunları da üç rəqəmli kimi sayımısan. Deyirəm, bunlar iki rəqəmlidir. Burada 90 dənə ədədi var, 90 dənə ədədi var. Hər biri üç rəqəmlidir. Əgər e, iki rəqəmlidirsə üç rəqəmli rəqəmlidir sayımısan. Deyirəm, onda ola bilərəm bir dənə artıq saymışam da. Üç rəqəmli saymışam mən, amma orada iki rəqəmlidir. Həmişə birini artıq saymışam. Əgər bir 90-ı vuram 1-ə, nəçəsə, onu da çıxaram cavabında. Artıq saymamışam, çıxaram. Yəni 9 * 1 2 18 eləyir, 90 * 1 100 eləyir. Düzdür? 100 deyildi, 90 eləyir, üzr istəyirəm. 90 vur 1 yani 90 eləyir. O birlə 108-ə, yəni 90 108. Ümumilikdə mən 108 artıq saymamışam. Demirsən, mən 108 artıq saymışam. Am deyir ha, hə. Görürəm, səs odur 3 * 172 vurandan sonra hər dəfə 108-i çıxaram o artıqları, mənim sualımın cavabı hazırdır. Bax burada cavab olacaq 3 * 172 olur 516. Düz saydım. 516. 516-nın da 108-i çıxanda cavab olur 408. Sualın da cavabı hazırdır. Deməli, iki rəqəmli verəndə 2-yə vurub 9 çıxırsınız, 3 rəqəmli verəndə 3-ə vurub 108 çıxırsınız. Məntiqini də başa düşdünüz. Düstur yaddan çıxıb bu məntiqin özünüz düsturu yada sala bilərsə, hə, məsələlər həmişə belə düşür? Yox. Baxın, belə məsələlər də düşür. Sadəcə o 200 məsələ düşə bilər. İkisini də başa düşsək bir videoda. Bizə bax bir kitabın 1-ci səhifədən başlayıb nömrələnməsi üçün 113 rəqəmdən istifadə olunub. Bu kitab neçə səhifədir? Baq, səhifələrin sayını verdir, rəqəmləri soruşurdu. İndi rəqəmlərin sayını verin. Soçu neçə səhifədir? Bu zaman nə edəniz? Birinci bayaqki düsturla yazaq. İki rəqəmli onda biz nə edənirdik? Bax burda yazım. İki rəqəmli ədəd onda səhifələrə veriləndə rəqəmlərin sayını tapmaq üçün səhifələrin sayını 2-yə vurub nə edənirdik? 9 çıxdıq. Üç rəqəmli oldu nə edənirdik? Üç rəqəmli olanda rəqəmlərin sayını tapmaq üçün 3-ü səhifələrin sayını 3-ə vurub 108 çıxdıq. Bunu yazdım, lazım olacaq bizə birazdan. İndi birinci başlayırıq. Birincisi bu tip məsələ verəndə, yəni rəqəmlərin sayını verib Kitab neçə səhifədir? Tərsini soruşursa, birincisi siz burada verilən ədədin, burada verilən ədədin ədəd fikirləsiniz. Əgər bu ədəd 1-dən 9-a kimi ədəddisə, 1-dən 9-a kimi. Deməli bu hələ cavabı da 9 olacaq. Bağaqdıq da 1-dən bir, bir rəqəmli verəndə hələ cavab bir rəqəmli oldu. Elə də, belə də bu heç. Əsas iki rəqəmli üç rəqəmlilərdirsə çaşdıran. Yox, əgər burada verilən rəqəmlərin sayı, rəqəmlərin sayı ondan 189-a kimidirsə, yəni ki, ikisi də daxil olmalı. Ondan 189-a kim, 189-a daxil olmalı. Hər hansı bir ədədi veribsə, bunların arasındakı hər hansı bir ədədi. Deməli, bu kitab 2 səhifəli kitabdır. Bax, bu kitab 2 səhifəli kitabdır. Bu rəqəmlərin sayı 113-ə baxıb düşünməyin, nə bu 3 səhifəli kitabdır. Bu rəqəmlərin sayıdır. Əgər 10-189 arasında bu kitab 2 səhifəli kitabdır. Yox, əgər 189-dan böyük, böyük böyük ya, 189 daxil deyil. 389-dan böyük 2889-a bərabər. Yəni bunların arasında bir ədəddirsə, yəni 189-dan böyük burada 190, 200, 500, 700 falan 2889 arası. Bunların arasında və 2889-a daxil olmaqla. Bunların arası hər hansı bir ədəddirsə, deməli bu kitab 3 e, səhifəli kitabdır. Və salam. Bəs bunu bilmək də mənə nə deyəcək? Bunu bildikdən sonra artıq üçün asaqdır. Çünki sən bu rəqəmlərin sayına baxanda Görsən ki, əgər bu 1389 arasıdır, düzdür? 1389 arasıdır. Avtomatik bildin iki rəqəmli ədəddir də burada səhifələrin sayı, düzdür? Bu düsturu ikisini də biləsən axı. Götür bu düsturları bilirsəndə səhifələrin sayını tapmaq üçün, bax bu rəqəmlərin sayı 113 verməyib, iki rəqəmlidir axı. Düzdür? Mən bildim ki, iki rəqəmli düsturdur artıq. Əgər mən təyin etsəydim ki, bu üç rəqəmlidir, yəni bunlarsız bir şey olsuz, götürüb burda yerinə qoyardım. Bak bu iki rəqəmli olduğu üçün 1089 arasında olduğu üçün deyirəm iki rəqəmli ədəddir. Bunun səhiflərinin sayı. Bunu götürüb bu düsturda yerinə qoyuram. Yəni rəqəmlərin sayı bərabərdir 2 vurulsun, daha doğrusu rəqəmlərin sayı artıq məlumdur. Rəqəmlərin sayı 113 olduğunu bilirəm. Bak bu rəqəmlərin sayının yerinə 113-ü yazıram. Bərabərdir 2 vur səhifənin sayı bilmirəm səhifə çıx 9. Səhifənin sayı olub x deyim də x 2 vur x çıx 9. Burdan da nə alınır? Çıx -9 buza üstə gəl 9 kim getsə 113 üstə 9 gəldində olur 122 Burada 2x, hər iki tərəfi 2-yə bölsəm 2x 2-yə böləndə x qalır, 122 2-yə böləndə 61, x = 61. E. Deməli bu kitab 61 səhifəlidir. Ümid edirəm ki, bunu da başa düşdünüz. Deməli, tərsinə veriləndə sadəcə rəqəmlərin sayına baxırsınız. Bu 100 ilə 109 arasıdırsa, deməli 2 rəqəmli ədəddir. Burdakı səhifələrin sayı götürüb burdakı düsturdə rəqəmlərin sayını qoyursuz, tənlik yaranır. Həll edirsiniz. Yox, 109 289 28 arasındadırsa, götürürsüz 3 rəqəmlidir. Artıq bilirsiniz, götürürsüz 3 rəqəmlinin düsturunda rəqəmlərin, rəqəmlərin yerinə qoyurs və səhifələrin sayını tənlik kimi həll edib tapırsınız. Ümid edirəm ki, fikrimi tam çatdıra bildim. Qısa videoda ən vacib məqamları qeyd etməyə çatdım, hətta məntiqilə birlikdə. Diqqətinizə görə çox sağ olun. Sağ olun.